İlham Bey, salamlayırıq sizi. Aleykümselam. Bugün doğum gününüzdür. Təbrik edirik. Teşekkür ederim. Çok sağ olun. Minnettarım. İlham Bey, biz sizi rəqqas olaraq uzun illərdir bu sahədə öz üzərinizdə çalışan və yeni işlər göstərən görürük. Neçə ildir bu sahədəsiniz? Artık 30 yıldır ki bu sahədeyim. Aha. Demək olar ki, çox illərimi bu səhnəyə, bu sahəyə həsr eləmişəm. Aha. İnşallah ki, qismət olsa, Allah verən can sağlığı, o ruh, gümrahlıq olsa yenə də davam edəcək. İlham Bey, 30 ildə sizi tamamlanmayan və hələ də həyata keçirtmədiyiniz nələrsə var? Əlbəttə ki, o qədər əksərim qalıb ki, inşallah Allah qismət eləsə, o bacarığı, o istedadı, o artırarsa, təbii ki, o arzuladığım, fikirləşdiyim o rəqsləri də həyata keçirərəm. Aha. Bugünlərin tələbələrini də yetişdirirəm. Aha, ölkədən kənar çıxışlarınız olub. Təbii ki, əlbəttə. Ölkədən kənar nə qədər çıxışlarımız olubdu. Dəfələrlə məsəl üçün elə tərəf müqabilinlə bərabər bir yerdə, bir çox ölkələrdə olmuşuq. Həm korporativ tədbirlərdə, həm də dövlət tədbirlərdə. Aha. Bu günləri İlham Bey 30 ilini bu sənətə qoyub. Yenidən bu dünyaya gəlsəydi İlham Bey yenə bu sənəti seçərdi? Təbii ki, bugün gəlsəydim, yox, başqa bir sahə seçərdim. Niyə? Səbəb? Səbəb bilirsiniz necədir? Səbəbini deyə bilmirəm, ancaq çox istəyərdim ki, başqa bir sahəni seçim və başqa bir Qazanc azdı yoxsa? Yox, şükürlər olsun. Yəni naşükürlük edə də bilmərik. Şükürlər olsun ki, yəni lazımı qədər, çatacaq qədər qazancımız da olur, əziyyət də çəkirik, zəhmət də çəkirik. Çünki burada böyük bir əziyyət var, böyük bir zəhmət var. Heç bir iş ərsəyə zəhmətsiz, əziyyətsiz gəlmir. Aha. Onun üçün də bəlkə fikirləşirəm ki, başqa bir sahə seçsəm daha yüngül olar. Bəs bu sənətdə paxıllıq var sizin sahədə? Əlbəttə ki. Sizi sevməyənlər var? O qədər. Tanıdığınız Sevənlər- həmkarlarınızdır? Təbii ki, bilirsiniz necədir? İstər həmkarım, mənim heç bir həmkarımla heç kim deyə bilməz ki, mənim hansısa həmkarımla bir problemim var və ya da ki, ünsiyyətim pisdir. Ancaq istər sənət adamlarından olsun, istər həmkarlarımızdan olsun, istər sıradan insanlardan, başqa sahənin insanları olsun da, məsəl üçün, yəni təbii ki, paxıllıq var. Əgər iş varsa, ortalıqda nəticə varsa, təbii ki, paxıllıq da olacaq. Bu da olmalıdır, normalda qarşılanır. Aha. Yəni sadəcə olaraq sən gərək biraz təmkinli və səbirli olasan ki, keçib gedəsən. Nə gözəl. Uğurlar arzu edirəm Təşəkkür sizə. edirəm, çox sağ olun, var olasınız.